Gəlin 518 ədədini 0,7-yə bölək. Biz bu tam ədədi onluq kəsrə bölürük. Deməli, biz bunu həmçinin 518 bölünsün, bölmə işarəsini ağ rənglə çəkək, bölünsün 0,7. Deməli, etməli olduğumuz ilk iş burada onluq kəsr olduğu üçün biz onluq kəsrə bölgə aparırıq. Gəlin bunu bir yolla tam ədədə çevirək. Bunu tam ədədə çevirməyin ən yaxşı yolu bu kəsri ona vurmaqdır. Yəni, əslində nöqtəni sağa çəkirik. Bu halda bu 7 olacaq. Biz bunu sadəcə böldüyümüz ədədə yox, həmçinin 518 ədədinə də tətbiq edirik. Belə ki, qiymət dəyişilməz qalır. Deməli, biz bunların hər ikisini ona vurmalıyıq. Əgər biz 0,7-dən nöqtəni bir vahid sağa çəkərək 7 alırıqsa, həmçinin nöqtəni bir vahid 518 üçün də sağa çəkməliyik. Siz bu halda deyə bilərsiniz ki, 518 ədədində heç bir tam işarəsini görmək mümkün deyil. Əslində, həmin nöqtə buradadır. Biz sadəcə onu qeyd etmirik. Çünki 518 tam 0, 0 və istədiyimiz qədər sonuna 0 əlavə edə bilərik. Əgər nöqtəni bir vahid sağa çəksək, bu halda 5180 əldə edəcəyik. Deməli, əslində 518 bölünsün 0,7, 5180 bölünsün 7 deməkdir. Diqqət edin, biz sadəcə nöqtəni bir vahid sağa çəkdik. Biz bu iki ədədin hər ikisini ona vurduq. Bu halda onluq kəsrlərin əsas qiyməti dəyişmədi. Bu haqda başqa şəkildə də düşünə bilərik. Əgər bunu kəsr olaraq yazmaq istəsək, bu olacaq 518 bölünsün 0,7. Biz həm sürəti, həm də məxrəci ona vururuq. Nəticədə 5180 bölünsün 7 alırıq. Gəlin bir qədər aydınlaşdıraq. Biz nöqtəni bir vahid sağa çəkmişik. Belə ki, indi bu 7-dir. Nöqtə buradadır. Əslində, bizim nöqtəni yazmağımıza ehtiyac yoxdur. Bu sadəcə 7 tam 0-dır. Bunu 7.0 kimi təsəvvür etmək olar. Biz bunu sadəcə 7 kimi yaza bilərik. Və 5180 ədədi üçün nöqtə burada olacaq. Gəlin, bu işarəni bir qədər uzadaq. İndi isə bu sadəcə həqiqi uzun bölmə əməlidir. 5-də neçə dəfə 7 var? 0 dəfə. 0 dəfə 7. Gəlin, izləyək. 7 rəqəmi 5-ə daxil deyil. Lakin 51-ə daxildir. 7 dəfə 7 bərabərdir 49. Deməli, 7 dəfə 7 bərabərdir 49. 51 çıxılsın 49 bərabərdir 2. İndi isə 8-i aşağı gətiririk. 28 7-yə 4 dəfə bölünür. 4 dəfə 7 bərabərdir 28. Çıxırıq və 0 alırıq. Biz digər 0-ı aşağı salırıq. Biz sadəcə nöqtənin olduğu yerə qədər davam edirik. Digər 0-ı bura qeyd edirik. Nöqtənin olduğu yer dedikdə, həmin işarəni biz burada, yuxarıda da qeyd edirik. Çünki say sistemində düzgün ardıcıllığı saxlamalıyıq və ya tam işarəsini düzgün yerdə qeyd etməliyik. Diqqət edin, mən xüsusi olaraq bunu bura yazmışam. 51-i 7-yə bölərkən 7-ni 1-in yuxarısında yazmışam. Mən 28-i 7-yə bölərkən bölmə əməlinə uyğun olaraq 4-ü təkliklər mərtəbəsində 8-in yuxarısında yazmışam. Bəs 0 7-yə neçə dəfə bölünür? Əlbəttə 0 dəfə. 0 vurulsun 7 bərabərdir 0. Çıxırıq. Heç bir qalığımız yoxdur. Bu şəkildə davam edə bilərik. Sıfırları bu şəkildə qeyd edə bilərik. Lakin biz görürük ki, bu 740-a bərabərdir. Deməli, cavab 740-dır.